Yusuf selam aleyküm kardeş. Yusuf güzel kardeş. Bağkuzlarımız bulardı kardeş. 4 aylığından 6 aylığına kimi. Aziz kardeş bağ bulardı. Kim hasın istiyorsa gelip seçip götürer kardeş. Burada mesela iri de var, kırda da var, sireni de var. Hamısı bu damazlık kimi gelip de kardeş. Evveller mesela bir neçen el bundan qabaq boyu getirmişik biz. Çeşiyle vermişik. İndi ancaq bir dəqiqə danılmam et, orada özləri də bunu baş hesabı satırlar. Baş hesabı satdıqlarına görə, qardaşım, bu baş hesabı da satılır bizdə də. Qardaş, bu heyvanın hər biri, qardaş, burada ən az çəkili olan, qardaş, diri çəkisi 34-35 kilodur. Var ki, məsələn, 40 kilo, 50 kilo, 45 kilo, 37 kilo, cürbəcürdür, qardaş. Bu heyvanların hər biri, qardaş, 450 manatdır. Ancaq quzunun məsələn sağlamlığına, damazlığına məsələn zəmanət verirəm də. Məsələn hansı kimsə aparar məsələn bu quzu məsələn şey ola problemli, problemi yoxdur zərrə qədər. Zəmanətlə verilir qardaş. Təmiz qan olmağına da 100% zəmanət verilir ki, tərtəmiz qisaski parodadır.